Hökumətin siyasi repressiyalar planı heç zaman dayanmır. Bu fasiləsiz bir prosesdir. Tofiq Yaqublunun həbsi də heç təsadüfi deyil. Çünki Tofiq Yaqublu Azərbaycan cəmiyyətində tanınmış siyasi liderlərdən biridir. Konkret olaraq onun həbsinin koronavirus dövrünə təsadüf etməsinə gəldikdə isə burada bir məsələni xüsusi olaraq diqqətə almaq lazımdır ki, karantin rejimi ölkədə başlayandan faktiki olaraq fövqəladə vəziyyət rejiminə xas bir hüquqi bir durum yaranıb. Yəni, ölkə vətəndaşlarının hərəkət azadlığına məhdudiyyətlər yaranır. Təbii fəlakət, belə deyək də, bu təbii bir fəlakətə reaksiya kimi cərəyan edir. Yəni, koronavirusla mübarizə çərçivəsində görülən tədbirlər sırasında karantin rejiminin tətbiq olunması başa düşüləndir, anlaşılandır. Ancaq nədənsə karantin dövründə siyasi repressiyalara ara verilmir və siyasi repressiyalar da davam edir. Tofiq Yağulunun da həbsinin buna bir nümunədir. Çünki həbs özü elə şəkildə həyata keçirilir ki, istər-istəməz burada bir sıra suallar yaranır ki, deməli, bunu planlaşdırıblar. Deməli, öncədən bir qrup şəxsə qabaqcadan təlimat verilir və onlar Tofiq Yaqublunun hərəkət trayektoriyasını izləyiblər və həmin hadisə baş verib. Çünki bu baş verən olayda kifayət qədər suallar doğuran hallar var. Mən o hallara toxuna da bilərəm, məsəl üçün. Birincisi, Tofiq Yaqublu həbs olunarkən onun üzərindən götürülən telefon hələ də istintaqa təhvil verilməyib, hələ də açıqlanmayıb. İkincisi, onun Facebook hesabına dərhal deməli, giriş oldu və bu qanunsuz idi. Əgər iki şəxs bir-birinlə dava edirsə və yaxud da avtomobil qəzası baş verirsə, burada tərəflərdən birinin və yaxud da hər ikisinin Facebook hesabına baxış keçirməyə nə ehtiyac var ki? Bu kimi suallar yaranır, belə suallar çoxdur. Bütün bunlar onu göstərir ki, bu bir qabaqcadan planlaşdırılmış bir əməliyyatdır və bu əməliyyatı keçirməkdə məqsəd Tofiq Yaqublunu üzərinə böhtan ataraq onu deməli, əsassız ittihamlarla həbsə atmaq və onu belə deyə susturmaqdır. Bunun özü də siyasi repressiyadır və göründüyü kimi bu siyasi repressiya karantin dövrünə təsadüf edir. Koronavirusundan bütün dünyanın, Azərbaycanın mübarizə apardığı bir dövrə təsadüf edir. İstər-istəməz ağla bu gəlir ki, deməli, karantin dövründə yaranmış bu şəraitdən, bu hüquqi mühitdən istifadə edirlər, sui-istifadə edirlər. Mən düşünmürəm ki, Azərbaycanda kifayət qədər tənqidçi siyasətçi var. Əvvəla bu məsələdə tənqid ritorikası müxtəlif insanlarda müxtəlif türdür. Amma kəskin tənqid edən insanlar azdır. Xüsusilə də Tofiq Yaqublu kimi kəskin tənqid edən şəxslər azdır. Tofiq Yaqublu xüsusi bir personadır. Çünki keçmiş siyasi məhbus kariyer həyatı var. Keçmişdə siyasi məhbus olmuş şəxsdir. Vaxtilə onu ona görə həbs eləmişdilər ki, onun həbsindən başqalarına da dərs olsun. Dalım iş. İxtişaş baş vermişdi İsmailda, o ixtişaşı izləməyə gedən şəxslərdən ikisinə İlqar Məmmədova və Tofiq Yaqublunu həbs etdilər ki, bundan sonra siyasətçilər, siyasi qruplar, siyasi təşkilatlar hər hansı ictimai etirazlar baş verəndə həmin məsələlərə susqun qalsınlar. Əhalinin, insanların aksiyalarına qoşulmasınlar, onlara nəinki qoşulsunlar, ümumiyyətlə müşahidə də etməsinlər. Bu prosesdə, bu belə hallarda görünməsinlər. Ona görə həbs olundu, uzun müddət həbsdə qaldı. Sonra həbsdən çıxandan sonra yenə dayanmadı, susqunluğunu qorumadı. Yəni, çox kəskin şəkildə tənqidçi mövqeyini sərgilədi və belə insanlar da çox azdır. Etiraf etmək lazımdır. Mən şəxsən illərdir ki, bu prosesləri müşahidə edən bir şəxs kimi deyim ki, Tofiq Yaqublu çox fenomenal adamdır və belə şəxslərin durmadan, daimi şəkildə, fasiləsiz şəkildə tənqid etməsi hakimiyyəti istər-istəməz qıcıqlandırır. Onların ölkədə yaratmaq istədiyi və yaxud da yaratdığı qorxu mühitini dağıdan insanlardandır. Hakimiyyət siyasi repressiyalarına nəyə çalışır ki, qorxu mühiti yaransın? Jurnalistlər qorxsun danışmasın, siyasətçilər qorxsun danışmasın, vətəndaş cəmiyyəti fəalları danışmasın. Amma bu qadağanı pozan, bu belə deyək, qırmızı xəttdən kənara çıxan insanlara da başlayırlar təzyiqlərini yürütməyə və Tofiq Yaqublu məhz bunun qurbanı oldu. Bu siyasi repressiyanın qurbanı oldu və onu həbs olundu. Bununla bitəcəkmi? Xeyr. Mən hesab edirəm ki, Azərbaycanda siyasi repressiyalar məsələsi heç zaman bitmir. Bu dayanmadan, fasiləsiz şəkildə cərəyan edən prosesdir. Hər hansı bir şəxs yazdığı bir Facebook şərhinə görə və yaxud da bir paylaşımına görə
kimsə tutalım apardığı araşdırmaya görə, hansısa bir sorğusuna görə və yaxud da kəskin bir çıxışına görə, hansısa təşkilat atmaq istədiyi hər hansı addıma görə, keçirmək istədiyi aksiyaya görə, bu və ya digər formada hər bir vətəndaşımız bax, dediyim hallarda uğraşa bilərlər, üzləşə bilərlər siyasi repressiyalarına və bu da dayanmayacaqdır. İstər gördüyünüz kimi karantin dövründə də bunu aparırlar. Sabah karantin dövrü bitsin, yenə siyasi repressiyalar davam edəcək. Çünki bu hakimiyyətin mahiyyətində, siyasətində belə bir dəstxət var ki, qorxu mühitini ölkədə qorusunlar. İnsanlar qorxub danışmasınlar. İnsanlar susqun qalsınlar. Buna mani olan şəxsləri təqib edirlər, təzyiqlərə məruz qoyurlar və yaxud da həbs edirlər, saxlayırlar. Mən hadisənin yəni qondarma bir belə deyək də hadisədir, qondarma bir ittihamdır. Burada Tofiq Yaqubu mən kifayət qədər yaxından tanıyan şəxsəm, yəni bilirəm ki, o necə insandır. Heç vaxt kimisə üzərinə, belə deyək, vinçlə hücuma keçməz, kimisə zorakılıq tətbiq etməz. Xüsusilə də bir insanın yanında həyat yoldaşını görsə və yaxud da bir qadın xeylağını görsə, maksimum çalışar ki, bunu çox mədani şəkildə, kübar şəkildə, nəzatətçi şəkildə münaqişənin yoluna qoysun. Elə bir adam deyir ki, münaqişəyə girsin. Yəni, mən onun münaqişəyə meyilli, belə insan kimi tanımamışam. Heç belə insan deyil bu. Yəni, belə bir olay olsaydı, maşınlar, avtomobil toqquşsaydı da, onun bu hadisədə reaksiyası dərhal olacaqdı ki, tutalım, dövlət yol polisi gəlsin və yaxud da ki, ekspertiz aparılsın, yerindəcə ölçü götürülsün və bu məsələ hüquqi müstəvidə həll olunsun. Yaxud da ki, insanın avtomobilinə zərər vurubsa, deyəcəkdi ki, tamam, mən bunun ödəməyə hazıram, nədirsə mən bununla bağlı tutalım ki, gedərik müvafiq şəkildə, qaydada mən kompensasiyanı ödəyərəm, mənəvi maddi ziyan varsa bunu ödəyərəm. Yəni, bu belə bir şəxs deyil ki, dərhal mübahisə eləsin, dərhal konfliktə girsin. Belə insan deyil. Dəqiqətən, mən elə tanımamışam bu şəxsi. Amma bundan belə bir nəticə çıxarmağa çalışırlar ki, güya ki, avtomobil toqquşandan sonra hücuma keçib, təhqir edib, söyüb. Qətiyyən inandırıcı deyil. İnanın ki, mən o adamı uzun illərdə tanıyıram. Bir çox siyasətçiləri tanıyıram. O cümlədən Tofiq Yaqubunu. Mən bilirəm ki, onun təbiətinə uyğun deyil bu hallar.